Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanın Serbiya, Montenegro, Bosniya və Hersegovina'daki sabiq fövqəladə və səlahiyyətli səfiri olmuş Eldar Həsənovun cinayətçi üzrə məhkəmə iclası davam etdirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Əfqan Hacıyevin sədrliyi ilə keçirilən prosesdə Eldar Həsənov ifadə verib. O, ittihamlarla razı olmadığını bildirib. Daha sonra təqsirləndirilən şəxs bir daha səhhəti ilə bağlı məlumat verib. Vəkil Cavad Cavadov vəsadət qaldırıb. O, Həsənovun barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz olunmasını istəyib və sədət təmin edilməyib. Prosesdə fasilə elan olunub. Həsənovun səhhətində problem yaranıb. Prosesdə fasilə elan olunub. Buna görə də məhkəmə iclası sentyabrın 20-sinə dək təxirə salınıb. Xatırladaq ki, aparılmış istintaqla Həsənov Eldar Hümbətoğlunun Azərbaycan Respublikasının Rumıniya, Serbiya Respublikası, Bosniya və Hersegovina və Montenegroda fövqəladə və səlahiyyətli səfiri kimi fəaliyyət göstərdiyi 2010-2020-ci illərdə qabaqcadan əlbir olan bir qrup şəxs alında 17.931.316 manat pul vəsadətini səfirliklər üçün yeni inzibati binaların alınması, habelə təmir tikinti işləri ilə əlaqədar israf etmə və mənimsəməsinə cinayət yolu ilə əldə edildiyini bilərəkdən 11.804.661 manat məbləğində pul vəsaitini legallaşdırmasına, rəsmi sənədlərə bilərəkdən yalan məlumatlar daxil edərək vəzifə saxtakarlığı törətməsinə və vəzifəli şəxs kimi vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə dövlətin qanunla qorunan mənafelərini ağır nəticələrə səbəb olan 327.373 manat məbləğində mühüm zərər vurmasına və dövlət büdcəsinin xeyli miqdarda təşkil edən 192.387 manat pul vəsaitindən təyinatı üzrə istifadə etməməsinə əsaslı şübhələr müəyyən edilib. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Baş İdarəsinin sabiq rəisi Mövlam Şıxəliyev, həmçinin MT-nin keçmiş əməkdaşları Vüsal Əliyev, Yasin Məmmədov, Sahib Ələkbərovun cinayət işi üzrə iş icraatla verilib. İşə Bakı Hərbi Məhkəməsinin hakimi Aslan Kalbaliyevin sədrliyi ilə baxılacaq. Hazırlıq iclası oktyabrın 11-nə təyin edilib. Qeyd edək ki, cinayət işi üzrə 32 zərər çəkmiş var. Xatırladaq ki, MTN-nin Hərbi Əks Kəşfiyyat Baş İdarəsinin sabiq rəisi Nizami Şirinov tərəfindən qanunsuz əməllərə yol verilməsi faktları ilə bağlı başlamış cinayət işindən Mövlam Şıxəliyevin İstintaq Baş İdarəsinin rəisi vəzifəsində çalışdığı 2008-2014-cü illərdə qeyd edilən qurumun tərkibindəki şöbənin sabiq rəisi Vüsal Ələkbərov, İbtidai İstintaq İdarəsinin sabiq rəis müavini Yasin Məmmədov, şöbə rəisinin sabiq müavini Sahib Ələkbərov ilə mütəşəkkil dəstə tərkibində külli miqdarda özgənin pul və əmlakını hədə-qorxu ilə tələb etmə, külli miqdarda rüşvət alma və s. cinayətlərə görə ayrıca icraat ayrılıb. İstintaqla Mövlam Şıxəliyevin mütəşəkkil dəstə halında ümumilikdə 14.292.000 manat məbləğində pul vəsaitini rüşvət qismində, 5.077.000 manat məbləğində özgə əmlakını hədə-qorxu ilə tələb edib almasına, həmçinin səlahiyyət həddinin aşması və sübutları saxtalaşdırmasına əsaslı şübhələr müəyyən edilib. Cinayət işi üzrə ittiham aktı təsdiq edilərək baxılması üçün adiyyat üzrə Bakı Hərbi Məhkəməsinə göndərilib. Qarabağda erməni terrorçu yaralanıb. Azərbaycanın Qarabağ İqtisadi Rayonunun Rus sülh məramlılardan müvəqqəti məsuliyyət zonasında qanunsuz olaraq yerləşən erməni hərbçi yaralanıb. Bu məlumatı erməni mediası yayıb. Məlumata görə, insident saat 12:30-da baş verib. Yaralanan terrorçunun Vruyer Vardanoviç Şahramanyan olduğu bildirilib. William Hacıyev Potensial Xidmətin Təcridxanasına köçürülür. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində İmişli Rayon İcra Hakimiyyətinin sabiq başçısı William Hacıyevin cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Hakim Azər Paşayevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin vəkilləri vəsadət qaldırıb. Onlar Hacıyevin barəsində irəli sürülmüş cinayət işinə xitam verilməsini istəyib. Müdafiəçilər bunu təqsirləndirilən şəxsə elan olunmuş ittihamlarla tamamilə razı olmaması və özünü təqsirli
verilməməsi ilə əlaqələndiriblər. Daha sonra vəkillər William Hacıyevin barəsində seçilmiş həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz edilməsi və təqsirləndirilən şəxsin saxlanıldığı Dövlət Təhlükəsizlik Xidmətinin təcridxanasından Penitensiar Xidmətin təcridxanasına köçürülməsini tələb ediblər. Hacıyev vəkillərinin vəsadətlərini müdafiə etdiyini, ittihamlarla razılaşmadığını bildirib. Vəsadətlərdən biri təmin edilib. Məhkəmə Hacıyevin Penitensiar Xidmətin təcridxanasına köçürülməsinə dair qərar çıxarıb. Məhkəmənin baxış iclası sentyabrın 28-nə təyin olunub. İran Xocalıda separatçılar üçün mənzil tikir. Ölkə separatçı terrorçu rejimin Xocalıda apardığı tikinti işlərinə dəstək verir. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə Hraparak nəşri yazır. Nəşr qeyd edir ki, Əsgəranda aparılan tikinti işlərinə İran vətəndaşları da cəlb edilib. Onların sayı çox deyil, təxminən 2 nəfərdilər. Ermənilər müharibədən sonra iş yerlərinin kəskin azalması fonunda bundan narahatdılar. Xaricilərin işə götürülməsini qəbul etmirlər deyə nəşr bildirib. Separatçıların nümayəndəsi Artur Qriqaryan İran vətəndaşlarının mənzil tikintisində iştirakını təsdiqləyib. Onlar farsdılar deyən Qriqaryan əlavə suallara cavab verməyib. İran vətəndaşlarının separatçıların tikinti işlərində iştirakı İran şirkətinin Qarabağda separatçı terrorçu rejimə dəstəyini sübut edir. İstisna deyil ki, mənzil tikintisini maliyyələşdirən ölkələrdən biri də İrandır. Bu təsdiq edir ki, İranın Qarabağda separatçı terrorçu rejimə dəstəyi təkcə qanunsuz yükdaşmadan ibarət deyil. Separatçıların mənzil tikintisində və digər layihələrdə İran şirkətləri də iştirak edir. Xankəndinə daşınan qanunsuz yüklər İran şirkətlərinin layihələri üçündür. İran işğal dövründə olduğu kimi indi də separatçı terrorçu rejimlə əməkdaşlığı davam etdirir. Mən bu məlumatı nə təsdiq, nə də təkzib edə bilərəm. Amma deyə bilərəm ki, atəşkəsdən sonra bu məsələ ilə bağlı məsləhətləşmələr aparılır. Bunu Ermənistan parlamentinin mülki müqavilə fraksiyasından olan deputatı Andranik Köçəryan erməni mətbuatında Azərbaycanla imzalanacaq müqavilə ilə bağlı yayılan məlumatları şərh edərkən bildirib. Təbii ki, biz bu mərhələyə daxil olmalı və gərginliyi azaltmaq və sülhü möhkəmləndirmək prosesini geri dönməz hala gətirməliyik, deyə Köçəryan bildirib. Jurnalistlərin niyə ilə demarkasiya və delimitasiya üzrə danışıqlar sovet xəritələri əsasında aparılır sualına Köçəryan belə cavab verib. Start. Hansı xəritə olmalıdır ki, Böyük Tigranın, gəlin xəritələri tanımayaq. Azərbaycan desin, bu ərazi mənimdir, biz də deyə yox mənimdir. Bu dalandır. Əsas kimi bir xəritə götürülməli və bir-birimizlə danışıqlara başlamalıyıq. Statın sonu. Digər deputat Artur Ovanisyan da deyib ki, hakimiyyət danışıqlar barədə faktları ictimaiyyətdən gizlətməməlidir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 18-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 18-20, gündüz 24-27 dərəcə isti. Bakıda gecə 18-20, gündüz 25-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 40-45% təşkil edəcək. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı və dolu düşəcəyi ehtimalı var. Gündüz yağış tədricən kəsiləcək. Əksər rayonlarda əsasən yağmursuz keçəcək. Səhər bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 17-21, gündüz 25-30 dərəcə isti. Dağlarda gecə 6-11, gündüz 11-16 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, sentyabrın 18-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.